Vətən müharibəsində göstərdiyi xidmətlərə görə Qarabağ ordonu və Suqovuşan, Xolcəvənd, Füzulinin azad edilməsinə görə medalları ilə mükafatlandırılan general-mayor Hikmət Həsənovun yeni vəzifədə ilk görüntüsü yayılib. O, Silahlı Qüvvələrin Hərbi Akademiyasında Gürcüstan nümayəndə heyəti ilə görüşdə iştirak edib və onun Akademiyanın rəis müavini vəzifəsinə təyin edilməsi dəqiqləşib. Qeyd edək ki, generalın adı mediada və sosial şəbəkələrdə tez-tez tərəttər işi ilə bağlı hallanıb. Bundan başqa 8 Ya barz Zəfər günü ilə bağlı Şuşada keçirilən rəsmi tədbirdə generallar arasında Həkmət Həsanovun olmaması diqqət çəkmişdi. Onun 1-ci ordu korpusu komandiri vəzifəsindən çıxarıldığı haqqında məlumatlar yayılsa da Müdafiə Nazirliyi nə təsdiq, nə də təkzib etmişdi.